müasir standartlara cevap veren yeni 100 ədəd London taksisi vətəndaşlar üçün xidmətə hazırdır. Smart texnologiyaların geniş tətbiq edildiyi taksilər həm sürücü, həm də sərnişinlər üçün təhlükəsizdir. Bu model taksilər yanacaq əvəzinə elektriklə işləyir. Avtomobillər həm ev şəraitində, həm də xüsusi quraşdırılmış məntəqələrdə cərəyanla təmin oluna bilər. Yeni gətirilən London taksilər həm də Android sistemi ilə təchiz olunub. Bu da sürücülərə geniş imkanlar açır. Sürücülər monitor vasitəsilə bütün prosesi idarə edə bilirlər. Sabahdan etibarən bu avtomobillər deməli vətəndaşlarımızın deməli istifadəsinə veriləcək və bizim vətəndaşlarımız təhlükəsiz qaydada yüksək keyfiyyətli xidmətlə belə deyə istifadə edə bilərlər. Eyni zamanda mən bayaq qeyd eləmədim, yəni burada Braille əlifbası mövcuddur ki, o əlifba yəni gözdən deməli qüsurlu deməli vətəndaşlarımızın rahat şəkildə salonun içərisində hər hansı bir deməli məlumat ötürülməsi, ondan ibarət salonda olan hava sisteminin tənzimlənməsi üçün də o da nəzərdən qaçılmır. Yəni mən deyərdim ki, o da böyük bir digər taksilərdən fərqləndirir. Yeni taksilərin sərnişin kabinəsi də digər London taksilərin sərnişin kabinəsindən fərqli olaraq daha genişdir və burada sürücü ilə sərnişin arasında şişə arakəsmə mövcuddur. Avtomobillərdə USB portlar, Wi-Fi və GPS quraşdırılıb. Bu taksilərdə ödənişi POS terminal vasitəsilə də həyata keçirmək mümkün olacaq. Qeyd edək ki, paytaxtda Bakı taksi xidməti məhdud məsuliyyətli cəmiyyətinin 1200 taksi sakinlərə xidmət göstərir.